mahiyyətləri İranın başqa xalqlarının da ürəklərində azadlıq arzularını alovlandırdı. 1946-cı ildə dost Kürt xalqının nümayəndələri Təbrizə gəldilər. Kürdistanın böyük demokrat xadimi Qazi Məmməd nümayəndələrə rəhbərlik edildi. Qazi Məmməd, İran-Azərbaycan ilə qarşılıqlı yardım və dostluq müahidənaməsini bağladıqdan sonra öz vətənində demokratik dəyişikliklər etmək üçün Kürdistana qayıtdı. Qazi Məmmədin adı Kürd xalqı üçün azadlıq və milli istiqlaliyyət mübarizəsinin rəmzidir. Bu şəxs Kürdistanda hamının sevdiyi və möhtərəm saydığı bir simadır. Qazi ilə görüş böyük, qüdrətli xalq nümayişinə çevrildi. Kürdistan hərbi qüvvə komandiri General Məmməd Hüseyn Xan. Fevral ayında Tehran'da hükümet değişildi. İran-Azerbaycan hükümetinin talebine göre merkezi İran hükümeti danışığa girmeye ve İran-Azerbaycan'ın da hayata geçirilmiş milli demokratik islahatı tasdik etmeye mecbur oldu. Başta pişeveri olmalı, Azərbaycan xalqının nümayəndələri danışıq aparmaq üçün Tehrana yola düşürmüş. Təbriz təyyarə meydanı əhali ilə dolu idi. Xalq öz nümayəndələrini təntənə ilə yola salır. Lakin hamı bir qədər nigaranır. Görəsən, yeni İran hükümətinə inanmaq olarmı? Bu vaxta qədər Azərbaycana düşmən olan Tehran, görəsən nümayəndələrlə necə rəftar edəcəkdir? Xalq çox nigaranıdır. Çünki başda pişələr olmaqla, ölkənin ən yaxşı adamları Tehrana gedir. Belə dəqiqələr olur ki, xalq öz nümayəndələrinə, öz milli hükümətinə olan yaxınlığını daha dərindən hiss edir. Belə dəqiqələr olur ki, adi sözlər müqəddəs bir and kimi səslənir. Pişələrinin xalqdan ayrılarkən söylədiyi sözlər məhz belə sözlərdir. O xalqın qazandığı istiqlaliyyət və azadlığı qorumaq üçün əlindən gələni əsirgəməyəcəyini söz verir. Azərbaycan Milli Hökumətinin tələbləri qəbul edildi. 1946-cı